40 il qüllü vətən müharibəsi dövründə prezidentin də dediyi kimi biz kimin kim olduğunu bildik. Biz bildik ki, kim dostumuzdur, kim dostumuz deyil. Vətən müharibəsinin ta əvvəlindən bizə dost qardaş olan Türkiyə müharibə dövründə hər addımda Azərbaycanın yanında oldu. Daim ona dəstək nümayiş etdirdi. Bizə dəstək, ruh yüksəldiyi məqsədi ilə Ağrı dağında Azərbaycan və Türkiyə bayraqlarının təsviri öz əksini tapacaqdı. Məsələ gündəmə gəlsə də, sonradan niyəsə açıq qaldı. Milli vətəçili Fazil Mustafa Bakı TV-ya açıqlamasında sözü gedən layihənin yenidən gündəmə gətirilməli və iş adamlarının da bu layihəyə cəlb olunmalı olduğunu bildirib. Ağrı dağında Türkiyə və Azərbaycan bayraqlarının işıqlandırılması ilə bir təbliğat sisteminin qurulması Ağrı dağ bələdiyyəsinin təşəbbüsü ilə həyata keçirilmişdir. Bu bir layihə təklifi kimi olaraq Türkiyə hökumətinə də təqdim olunmuşdu və bələdiyyə yalnız öz imkanları hesabına bunu etməyin mümkün olmadığını söyləmişdi. Onda biz də o zaman ə, bu ideya ortaya atlanda bunun çox vacib olduğunu, hətta Azərbaycan hökumətinin də güc sətan səviyyədə bu layihəyə dəstək verməsin vacibliyini söyləmişdi. Çünki hər bir erməni yuxudan duranda ağrı dağında Azərbaycan və Türkiyə bayrağını görməyin mənəvi, psixoloji cəhətdən onların daha çox reallığa qayıtmasına, daha çox vəhşilikdən qurtulmasına imkan yarada bilərdi. Ona görə də bu layihənin təxirə salınması xoşa gələn bir hal deyil, bunu dirçəltmək lazımdır və imkan daxilində nə bizim də müəyyən iş adamlarıd olsun, hansısa fondlar olsun, bu ideyaya dəstək verməzdilər. Türkiyənin Vizyon Universitetinin prorektoru Hasan Oktaysa qələbiyyətdən sonra ən önəmli məsələlərin beynəlxalq arenalardan Qarabağın azadlığını duyurmaq olduğunu qeyd edib. Ağrı dağına çəkiləcək bayraqlar təbii ki, gündəm đişi deyil. Bu belki önümüzdəki günlərdə təkrar gündəmə gələ bilər, amma zaten Ağrı ah, dağı bizim. Biz öz şanlı qələbəmizlə artıq düşmənə layiqli cavab verdik. Əzəmətli bayrağımız azuladığımız bütün ərazilərimizdə əzəli və əbədi torpaqlarımızda dalğalanır. Elvin Cəloğlanoğlu, Qəndab Məmmədova, Baku TV